Bakı, Sumqayıt, Gəncə, Şəki şəhərləri və Abşeron rayonunda yerləşən məktəbə qədər təhsil müəssisələrinin fəaliyyəti hələ ki davam etdirilir. Bunu Təhsil Naziri Emin Əmrullayev Facebook səhifəsində pandemiya dövründə tədrisin təşkili mövzusunda sualları cavablandırarkən deyib. Uşaq bağçaları distan təhsilə keçmir və bağlanmır. Növbəti günlərdə və həftələrdə bağçalar fəaliyyətini davam etdirəcək deyə nazir bildirib.